bir faktı deyəcəm. Bir nazirin yaxın qohumuna orqan lazım olur. Baxın ha, siz görün nə günlədir bu millət. Əskəri ovluyurlar, vururlar əskəri, orqanını çıxardırlar, verirlər həmin nazirə, o part dədəsi müalicə edir, bilmirəm, kimin yaxın qohumunu müalicə edir. Əskərin də kasıb ailədir, balasına deyirlər ki, sizin uşağınız özünə qəst edir. Adı da, soyadı da, nazirin də bəllidir, əskərininki də bəllidir. Bugün sabah mən sizə hamısını danışacağım. Sadəcə mən istəmirəm deyəm ki, o uşağın anası infarkt olar. Dözməz, ürəyə partlayıb ölər. Bu da Azərbaycan ordusu, budur, bu vəziyyətdədir. Biz indi ordumuzu işğal eləmiş cinayətkarların əlindən xilas eləməyək ki, kimsə yalanan iddia edir ki, ordunun nüfuz aşağı düşür. Cənablar, özünüzə gəlin. Bu belə yalan, belə argumentdə keçəsi deyil. Xalq artıq alib, hər şey özü ağı qardan seçə bilir. O İqbal Ağacadan bandası düşübdü televizyalara. Həyəsgör nə deyilər? Deyilər ki, burada darışanlar, adamlar saxtadır. Güya Validə xanım, səndən bu Validə xanım deyil. Ya Nasir bəy, saxtadır bu adamlar və bunların dedikləri də saxtadır. Subutlar saxtadır, boşa düşmədim. Zürəsəyimi çıxır evə deyə mənə döydülər. Mənim başıma boynu yətirdilər. Burada saxtalıq necə olur anlamadım mən. Sizdə bir abur olsun, həy olsun, tərbiyəniz olsun. Siz kimsiniz? Mən təkrar edirəm, o mesajı elə-belə vermirəm ha bəzi adamlara. Siz ateşlə oynuyorsunuz. Və mən bugün özümüzə qaçıram bu məhkəməni deyirəm. Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə və mən bugün özümüzə qaçıram bu məhkəməni deyirəm. Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə göməciyə deyəmişəm, mənə qarşı tədbir görür, qətiyyən. 49-cu ilə sənət qəbul olunub beynəlxalq sənət, genosid hər hansı millətin üzvü olduğuna görə fiziki zəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitin məruz qoymaqdır. Bu genosiddir. Azərbaycan kürkü bile getirməlidir, siz genosid deyil. PKK-nın köçürmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədik deyilik. PKK-nın köçürmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədik deyilik. Adı qorxudur, İrana, Türkiyə, Rusiya, Xalqdasan, bu mümkün olan şeydir. Əsən vətənlər, dəyər dostlar, əgər Azərbaycan ordusunun nüfuzu, rüşvətxor xanlar Vəliyev öz əskərinə armatur yeridən ayağın soxan, elektrikə verib onu sonsuz eləyən, onu kiyikdən salan Hikmət Həsənovlardırsa, o Azərbaycan ordusunun nüfuzu bu adamlarla bağlıdırsa, batsın ordu. Orada heç kisa lazım deyil. Amma Azərbaycan ordusunun nüfuzu bu rüşvətxor və Azərbaycan əskər və zabitinə öz tabiçiliyində olan əskərlərimizə gəlir mənbəyə kim baxan adamlarla yox. Onun mübariz İbrahim Bov kimi qəhrəman oğulları ilə. Onun xüsus təyinatları ilə müəyyənləşir. Aydındır mı?